Tehran Azərbaycanla Ermənistan arasında ateşkəs əldə olunması üçün vasitəçilik etməyə hazırdır. Bu sözləri İranın Xarici İşlər Nazirliyinin sözcüsü Səyid Xətibzadə deyib. Stat. İran hərbi toqquşmaları diqqətlə və narahatlıqla izləyir. Hər iki tərəfi təmkinli olmağa və danışıqları bərpa etməyə çağırır. Statın sonu. Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev kanalınca açıqlamasında bildirib ki, İranın bu açıqlamalarını ciddiyə almaq lazım deyil. İran belədir ki, İranla bizim də İranla müəyyən danışıqlarımız olmalıdır. İran bir mənalı Ermənistana kömək edir. İran Azərbaycanı kürəkdən vurur. İran Azərbaycana belə deyək ki, çox xəyanətkar mövqe sərgidir Azərbaycana qarşı. Ona görə İran rəsmisinin nə deyib, nə deməsini hesablamaq lazımdır, amma ciddi almaq lazım deyil. Çünki İran tərəfdir. Ermənistan Xarici İşlər Nazirliyinin bir çıxışı var, deyir ki, ATƏT-in Minsk qrup üzvlərinin içərisində Türkiyə tərəfdir. Demir Rusya bunların tərəfidir, demir ki, o biz tərəfdir, bu biz tərəfdir. Yəni, hər xırda bir nöqtədən tutmaq istəyirlər. Burada da belə deyir, İrana qarşı bizim siyasətimiz biraz açıq olmalıdır. İran belə baxmıyor. İran təqribən bir altı Ərəb ölkəsinə təsir edir. Eyni zamanda İran Azərbaycanın özünə təsir edir. Burada dini rituallar İranın göstərişinə keçir. Bizim Qafqaz Müsəlmanlar İdarəsinin rəhbərinin Amerika Birləşmiş Ştatlarına müraciəti var İranla bağlı. İndi zəhmət çəksin, müraciət eləsin İranı, İran rəhbərinə ki, siz Azərbaycanı arxadan vurmayın. Siz İrandan Ermənistana neft keçirirsiniz, silah keçirirsiniz, PKK-çıları öz ərazinizdən keçirirsiniz. Faktiki İranın üzrünə demək lazım bu. Biz elə xarici kütlə informasiya vasitələrini də oxuduq ki, bu günlərdə İrandan Dağlıq Qarabağa xeyli sayda PKK-çı keçirilibdir və biz sosial şəbəkələrdən görürük, benzin axını gedir ora bir istiqamətdə. Dağlıq Qarabağa onsuz da gedən bütün demək olar ki, silah sursat olsun, istər terrorçu olsun, İran üzərindən keçir və İran da belə bir bəyanat verməsi nə dərəcədə Azərbaycan marağını qoruya bilər? Azərbaycanın İran heç bir marağını qorumur, qorumaq niyyətində deyil. Dediyim kimi, Azərbaycan, İran Rusiya ilə bərabər faktiki Ermənistanın tərəfindədir. Ermənistanı blokadadan çıxardan İrandır. Və bizim əlimizdə də faktlar var. Görürsünüz, İran maşınları gedir Ermənistana, ondan sonra Stepanakertə gedir, Azərbaycan işğal olmuş ərazisinə də gedir. Orada da ucuz qiymətə benzin satır. Ermənilər də hətta narazılıq edir ki, deyir, biz ucuz qiymətə benzin satırlar, amma bizə virus da gətirirlər. Körpü də çəkib İran, silahlar da İran üzərindən gedir, PKK-çılar da, digərləri də o Suriyadan, İraqdan, Livandan gələn ermənilər də İran üzərindən Dağlıq Qarabağı yerləşdirir. Bəs Azərbaycan tərəfi niyə bir təpki göstərmir İrana bu istiqamətdə? Mən hesab edirəm, yanlışdır. Azərbaycan tərəfi təpki göstərməlidir. Azərbaycan rəsmiləri təpki göstərmirsə də Azərbaycan bir siyasi təşkilatı yox. Biz İrana açıq təpki göstəririk. İran-Azərbaycan arasında agentura şəbəkəsi qurmaqla məşğuldur. İran bir mənalı Ermənistanın tərəfindədir. Açıq deməliyik bu. Bizim bu azərbaycanlılar var. Biz bunlarla da işləməliyik. İrandakı azərbaycanlılar etiraz etməlidir. Səslərini qaldırmalıdırlar. Etiraz eləmə dünyanın arasına almasına asılı olmayaraq azərbaycanlılar bir-birinin təsvibini çəkməlidir, bir-birini müdafiə eləməlidir. Olmaz belə şey. İran rəhbərliyinə, o dini rəhbərliyi olsun, hərbi rəhbərliyi olsun, digər bu prezidenti olsun, bunlara qarşı bir etiraz səsləri çıxartmalıdır ki, bu qədər düşmən mövqe sərgiləmək olmaz Azərbaycana. Mən başa düşürəm. Azərbaycan hakimiyyəti müəyyən qədər ehtiyatlı davranır. Bu hakimiyyətdir. Amma biz siyasi təşkilatlarıq, biz hər şeyi açıq çırpaqlıqla görürük və açıq deyirik. Və İranın bu mövqeyi qətiyyən qəbul olmaz və biz bunu çox yaxşı bilirik. Bu xəyanətkar mövqeyizi İranlı rəhbərliyi, biz onu yaxşı bilirik. Azərbaycan bütün hallarda Dağlıq Qarabağı azad etmək gücündə heç kəsin heç bir tərəddüd olmaz. Bizim kifayət qədər gücümüz var, potensialımız var, ordumuz var, ən əsası iradəmiz var. Görürsünüz ki, bu səfərbərliklə bağlı, o səfərbərlik xidmətinin qabağına nə qədər könüllər yığışır. Yəni, real şərait bizim xeyrimizdə deyir, mənlə qorxub çəkiblər geri. Yəni, bir dənə Rusiya ümid edirlər ki, bizə kömək edirlər, eləməz. Görürsən, bir haiküyü qaldırıblar ki, Türkiyə puaları Ermənistan sərhədində uçur, nə bilim, bu tərəfdə uçur, o tərəfdə uçur. Bu, təbii bir şeydir. Ona görə bunu heç kəs qorxub zədə eləməsin. Biz torpaqlarımızı qısa müddətə azad etmək gücünə malik. İkinci, Azərbaycan orqaqlar var. Bunların kifayət qədər ölkədə milyardlar uğrayırlar. Milyardlar uğrayırlar. Dünyanın da hər yerində gizli heçini yox. Döyüşmək istəyən çoxlu sayda muzlular var. Bu adamlar da əllərini daşın altında qoymalı. Daşın altında qoymalılar, buradan uğradıqlar pulun bir hissəsini bu millətə sərf eləməlidir. Bizim gizli heç nəyimiz yoxdur. Prezident çıxışında bir şey var, deyir ki, onlar beynəlxalq hüququ heç nə sayırlar indiyənə qədər. Biz də deyir, heç nə saymalıyıq. Mütəzə deyir. Biz əvvəlcədən deyirik ki, bütün vasitələrdən istifadə edib torpaqlarımızı işğaldan azad etməliyik.